Hörmətli izləyicilərim, hamınızı salamlayıram. Bugün ginekologiyanın ən aktual mövzularından biri hamiləlik dövründə 12-14 həftəliklərdə ultrasəs müayinəsinin vacibliyinə toxunacaq. Hamiləlik təsdiq olunduqdan sonra beynəlxalq tövsiyələrə görə 12-14 həftələrində ilkin genetik skrining aparılmalıdır. İlkin genetik screening üstünlükləri. Hamiləliyin erkən dövründə dölün inkişaf qüsurlarının təşkərlanması. Bura Down sindromu, gastroşizis, kəllə beyin sümü struktur dəyişikləri və s. Bunları burada daha ətraflı izləyə bilərsiniz. Müayinə üçün xüsusi hazırlıq lazım deyil, ancaq CD kisəsi boş olmalıdır. Müayinəni transvaginal üsulu ilə adətən aparırıq. Lakin bəzi xanımlar psixoloji cəhətdən buna hazır deyirlər və müayinəni transabdominal şəkildə aparırıq. Günümüzdə ultrasəs müayinəsi tipdə hamiləlik dövründə ana və döl izləmək üçün ən təhlükəsiz yeganə bir metoddur. Buna görə mütləq tövsiyə olunan ultrasəs skrininglərdən keçməyə məsləhət görülür. Sağ olun.